Salam. Heç düşünmüsünüzmü, sağlamlığınızı bir robota ya da bir kompüter proqramına etibar edərdiniz, yaxud təsəvvür edin, sizi bir robot həkim müayinə edir. Qulağa biraz elmi fantastika kimi gəlir, hə? Amma süni intellekt artıq səhiyyəni, yəni tibb sahəsini çox sürətlə dəyişir. 1 və 0-a xoş gəlmisiniz. Bugün biz süni intellektin tibbdəki rolundan danışacağıq. Görək həkimlər, tibb tələbələri bu texnologiyaya necə baxır və ən əsası siz, yəni pasiyentlər, bu, necə deyim, inqilaba nə dərəcədə hazırsınız? Əlimizdə bəzi akademik araşdırmalar, sorğular var. Gəlin elə bunlara əsaslanıb məsələni biraz dərindən təhlil edək. Başlayaq ondan ki, səhiyyədəki məlumatların həcmi ağla sığmaz dərəcədə böyükdür. Təsəvvür edin, təkcə 2013-cü ildə deyəsən 4 zettabayt məlumat olub. 4 zettabayt. Bu, həqiqətən də çox böyük rəqəmdir. Bəli, və işin maraqlı tərəfi odur ki, bu məlumatların hardasa 80%-i strukturlaşdırılmamış formadadır. Yəni, Yəni, nə deməkdir bu strukturlaşdırılmamış? məsələn, həkim qeydləri, rentgen şəkilləri, səs yazıları kimi şeylər, bildiyimiz o səliqəli cədvəllərə yerləşməyən, biraz, necə deyim, qarışıq görünən məlumatlar. Aha, başa düşdüm. Və təbii ki, bir insanın bu qədər məlumatı tək başına emal etməsi, yəni təhlil etməsi demək olar ki, mümkün deyil. Tamamilə doğrudur. Məhz bu nöqtədə süni intellekt çox vacib bir köməkçi ola bilər. Potensial faydaları həqiqətən böyükdür. Məsələn, daha sürətli diaqnoz qoymaq olar. Həm də bəzi hallarda daha dəqiq nəticələr əldə etmək mümkündür. Çünki bəzi dərin öyrənmə alqoritmləri var ki... Dərin öyrənmə dedikdə, yəni kompüter özü öyrənir. Bəli. Elə bil ki, kompüterlər böyük məlumat kütlələrindən mürəkkəb nümunələri, əlaqələri öz-özünə öyrənir. Və bu alqoritmlər artıq bəzi tibbi görüntüləri təhlil etməkdə təcrübəli həkimlər qədər effektiv ola bilir. Çox maraqlıdır. Başqa hansı faydaları var? Xəstəliklərin daha erkən aşkarlanması, kadr çatışmazlığı probleminin heç olmasa qismən həllinə kömək edə bilər. Müalicənin standartlaşdırılmasına yardımcı ola bilər. Elə ABŞ-da Qida və Dərman İdarəsi, yəni FDA-də getdikcə daha çox süni intellekt əsaslı cihazı təsdiqləyir. Məsələn, 2015-ə qədər 30-dan az idisə, 2021-də artıq 350-dən çox belə cihaz var idi. Bəli, IBM Watson sistemlər var. Böyük həcmli məlumatları analiz edir. Və ya Google DeepMind, xərçəng və göz xəstəliklərinin erkən diaqnozunda istifadə olunur, xüsusilə radiologiyada. Həqiqətən də potensial böyük görünür. Bəs yaxşı, bu işin içində olanlar, yəni həkimlər, gələcək həkimlər, tələbələr nə düşünür? Bax, bu çox maraqlı sualdır. Bir sistemli araşdırma var, orada göstərilir ki, tibb işçiləri arasında süni intellekt haqqında ümumi məlumatlılıq əslində yüksəkdir. Bəzi tədqiqatlarda 65%-dən çoxdur hətta. Amma, yəqin bir amması var. Al tətbiqə gələndə istifadə nisbəti xeyli aşağıdır, təxminən 10-30% civarında. Hətta bir sorğuda məlum olub ki, iştirakçıların yarıdan çoxunun, yəni 53%-nin süni intellektin əsasları haqqında bilikləri, necə deyim, biraz dayazdır. Bu biraz təəccüblüdür. Yəni məlumatlıdırlar, amma tam başa düşmürlər və az istifadə edirlər. Bəs münasibət necədir? Yaxşı baxırlar, yoxsa biraz ehtiyatla yanaşırlar? Ümumilikdə əsasən nikbindilər. Araşdırılan tədqiqatların böyük əksəriyyətində, yəni 84%-ində iştirakçıların 60%-dən çoxu süni intellektin gələcəyinə müsbət baxır. Amma yəqin narahatlıqlar da var. Əlbəttə. Əsas qorxular odur ki, nəticələr qeyri-dəqiq ola bilər ya da gözlənilməz səhvlər baş verə bilər. Bu çox önəmli məqamdır və çox maraqlıdır ki, sorğuda iştirak edənlərin böyük əksəriyyəti, hardasa 68%-i, süni intellektin həkimi tam olaraq əvəz edəcəyinə inanmır. Yəni, köməkçi kimi görürlər. Tam olaraq. Klinik qərar vermədə bir köməkçi kimi rolunu dəstəkləyirlər daha çox. Bir də belə bir fərq var ki, təcrübəli həkimlər tələbələrə nisbətən həm daha nikbindirlər, həm də bu sahəni öyrənməyə daha həvəsli görünürlər. Həkimlərin fikri aydındır, amma bir də məsələnin pasiyent tərəfi var. Axı, son nəticədə bu texnologiyalar sizin bizim üçün hazırlanır.
Bir qlobal sorğu var, orada göstərilir ki, insanların münasibəti ölkədən ölkəyə çox kəskin fərqlənir. Məsələn, Nigeriyada insanların 94%, Türkiyədə 85% müsbət yanaşır. 94%, çox yüksəkdir. Hə, çox yüksəkdir. Amma məsələn, Böyük Britaniyada bu rəqəm cəmi 39%, Almaniyada 41%dir. Bu onu göstərir ki, texnologiyaya inam məsələsi həm də mədəni faktorlarla bağlıdır. Siz özünüz nə düşünürsünüz bu barədə? Hansı tətbiqlərə daha çox razılıq verərdiniz? Sorğuya görə insanlar daha çox, məsələn, vəziyyətin monitorinqinə, yəni ürək döyüntüsü, təzyiq kimi şeylərin izlənməsinə 37%, sağlamlıqla bağlı məsləhətlərə 34% və sabiqə testlərə, məsələn, qan analizinə 30% razıdır. Amma yəqin ki, daha ciddi müdaxilələrə gələndə tərəddüd edirlər. Bəli, iş invaziv prosedurlara, yəni cərrahi müdaxilə kimi şeylərə və ya birbaşa insan təmasını əvəzləməyə gəldikdə, qəbul səviyyəsi azalır, tərəddüd artır. Bu fərqlilik əslində çox məntiqlidir. İnsanlar hələ ki, necə deyim, maşınların onların sağlamlığı ilə bağlı çox həyati qərarlar verməsinə və ya birbaşa bədənlərinə müdaxilə etməsinə tam hazır deyillər. Bu da bizi birbaşa texnologiyanın tətbiqindəki əsas çətinliklərə və etik məsələlərə gətirib çıxarır. Hansı çətinliklər var əsasən? Birincisi, məlumatların keyfiyyəti və stabilliyi problemi var. Məsələn, Google'un qrip proqnozu üçün hazırladığı bir alət var idi, sonra da məlum oldu ki, o qədər də dəqiq işləmirmiş. Sonra alqoritmlərdəki qərəzlilik məsələsi. Yəni, əgər süni intellekt keçmiş məlumatlarla öyrədilibsə və o məlumatlarda hansısa qərəzlər olubsa, O qərəzləri təkrarlaya bilər? bəli, təəssüf ki, təkrarlaya bilər. Bu da ədalətsizlik yarada bilər. Bəs o tez-tez eşitdiyimiz qara qutu problemi nədir? Qara qutu problemi odur ki, bəzən hətta mütəxəssislər belə süni intellektin konkret bir qərarı niyə, hansı məntiqə əsasən verdiyini tam izah edə bilmirlər. Yəni, içi görünmür. Elə bil ki, qapalı bir qutudur, içində nəsə baş verir, biz ancaq nəticəni görürük. Bu da təbii ki, şəffaflıq və etibar baxımından problem yaradır. Bunlara əlavə olaraq, məlumatların məxfiliyi və təhlükəsizliyi məsələsi var. Şifrələmə, anonimləşdirmə çox vacibdir. Bəs səhv olsa, kim məsuliyyət daşıyacaq? Həkim yoxsa proqramı yazın? Bax, bu da çox ciddi hüquqi sualdır. Hələ ki, vahid standartlar, dəqiq tənzimləmə mexanizmləri tam formalaşmayıb. Baxmayaraq ki, FDA kimi qurumlar bu istiqamətdə müəyyən addımlar atır, fəaliyyət planları hazırlayır. Və ən böyük narahatlıqlardan biri də məncə ixtisaslar arası kadr çatışmazlığıdır. Yəni həm tibbi, həm də texnoloji biliklərə dərindən yiyələnmiş mütəxəssislər lazımdır. Deməli, potensial böyük olsa da, real tətbiq hələ də ləngiyir. Bəli, bir araşdırma da göstərir ki, məsələn, ilkin tibbi yardımda süni intellektin real tətbiqi potensiala baxmayaraq hələ ki çox məhduddur. Çoxlu etik dilemmalar var, ədalətlilik, bərabərlik, insan nəzarətinin dərəcəsi. Beləliklə, ümumiləşdirsək, nəticə nədir? Süni intellekt səhiyyədə həqiqətən də böyük dəyişikliklər vəd edir, potensial çox böyükdür. Amma bu potensialı tam reallaşdırmaq üçün qarşıda duran bəzi əngəllər var, bilik boşluqları var, məlumat keyfiyyəti, təhlükəsizlik məsələləri var, etik və hüquqi çərçivələr hələ tam oturmayıb. Həkimlər gördüyümüz kimi ehtiyatlı bir nikbinlik göstərir. Cəmiyyətin qəbulu isə hələ ki fərqlidir, ölkədən ölkəyə dəyişir və formalaşmaqdadır. Çıxış yolu nədədir? Məncə daha çox təhsildə, fərqli sahələrin mütəxəssisləri arasında əməkdaşlıqda və etik normaların davamlı olaraq inkişaf etdirilməsindədir. Və alaraq çox vacib bir sual ortaya çıxır. Sizcə, son qərarı kim verməlidir? Süni intellektin tibbi qərarlar üzərində insanlar nə qədər nəzarəti saxlamalıdır? Bu həssas balansı, bu tarazlığı kim və necə müəyyən etməlidir? Bax, bu sualla sizi düşünməyə dəvət edirik.